Fevralın 4-də Bakı Ağır Cinayətlər Məhkəməsində Gəncə işi üzrə növbəti məhkəmə prosesi keçirilib. Həbs olunan Mahir Əzizovun anası Məhbubə Əzizova deyir ki, məhkəmələr ədalətli şəkildə keçirilmir. Məhbuslar bu səbəbdən narahatdır. Növbəti məhkəmə prosesi fevralın 9-da təyin edilib. Bugün məhkəmə oldu, heç nə baş vermədi. Saat 3-ə təyin eləmişdilər, 4-də məhkəmə başladı. Bir çox şahidlər, məktublar göndərib onları oxudular. Heç bir şahid iştirak eləmədi. İndi də çıxdıq məhkəmədən. Dünə bir neçə yerlərdə olmuşuq, müraciət qəbullarda. Heç kim qəbul eləmədi bizi, heç kim qəbul eləmir. Mən yorulmuşam. Valla özüm halım da yox, xəstə düşmüşəm, uşaqlarımız da orada çürüyür. Müraciətlərin sayı hesabı yoxdur. Bir kamaz müraciət yazmışıq. Bir dənə bizə bir məlumat verən yoxdur. Sözüm qutarıb nə deyim bilmirəm, nə müraciət edeyim bilmirəm. Bu məhkəmə keçirilməsi ilə bağlı keçirilmə şəraitindən razısınız mı? Ümumiyyətlə şəraitindəki şorlar ondan sonra bizi sakitləşdirirlər. Nə bilim kim güclüdür orada məhkumlara xox eləyir. Bu birisi məhkumun qohumlarına xox eləyirlər. Heç kimdən də mənim qorxum yoxdur. Heç kimdən də qorxmuram. Nəyə desəz razı olaram, tək balama köməkliyə olsun, balam azad olsun. Ölməyə də razıyam bilə. Məhbuslar özlərini hiss edir. Məhbuslar özlərini nətər, o 4 divanın içində nətər hiss edirlər özlər. Vəsadət verirlər, qəbul olunmur. Özlərdən, şəxsən mənim oğlum 90 kilo çəkidən 40 kilo çəkiyə düşüb. Nə cürə hiss edə bilər? Baxıram, buraya paramparça olur. Nətər olar? Günahsız balalarımızı yıxırlar ora, saxta şahidləri gətirirlər, uşaqların üzərinə dirəndirirlər. Bu nə ədalət? Burada nə ədalətdən söhbət gedə bilməz vabşi. Bu məhkəmə prosesinin bu qədər uzanmasına, aylarla uzanmasına səbəbi nədir? Səbəbini də bilmirik. Bizə heç kim bir məlumat vermir ki, bu məhkəmələrin uzanmağının səbəbi nədir, bu saxta şahidlərin səbəbi nədir. Bizim uşaqları, hər dəfə də deyirəm bunu, siyasi oyunların qurbanıdır. Qurbanı eləyiblər siyasi oyunların. Bizim uşaqlarımızı azad eləsinlər, biz yazıq. O məhkumlar yazıqdır, onların cavan yoldaşları yazıqdır, körpə balaları yazıqdır, imkansızlıq. Mən Yevlaqdan gün aşırı gəlməliyəm bura məhkəməyə. Bunu bir dəfəlik təmin eləsinlər, bizim uşaqlarımızı azad eləsinlər. Məhkumların özünü günahkar hiss edən var mı? Yəni, məsələn, özünü günahkar hiss edirlər mi? Məhkumlardan bir dənə Yunus Səfərov 100 dərəcədə özünü günahkar hiss edir, qalanlar günahkar hiss eləmir. Çünki döyülüblər olan banditlərdə mənim oğluma o qədər işgəncə veriblər. Mənim oğlum o sözü mənə deməyib hələ indiyə qədər. 3-4 gün qabaqda bir gəncə məhbusu deyir ki, Yevlaqlı oğlanı deyir, o qədər döyürdülər, bağırtısı düşürdü ona. Boynunun dalından uşağım dubinkanı nətər vururlarsa deyir, gözü qaralırdı, yıxılırdı yerə. Belə ədalətsizdir olar, bir ermənilərdən danışırıq. Biz deyir, ermənilər bizim işgəncə veriblər bizim əsirlərimizə. Bəs bu, buradakı ermənilər, banditeldə oturan ermənilər görün nə dərəcədə işgəncə veriblər bizim uşaqlarımıza. Bu hansı ədalətə, hansı qanuna uyğundur? Mənim uşağımı həyat yoldaşından təhdid edir. Hansı ölkədə belə bir şey var? Həyat yoldaşı 33 yaşında oğlanı həyat yoldaşından təhdid eləsinlər. Heç bir ölkədə belə bir şey yox. Səbəb nə olur? Səbəb olur ki, boynuna al, qol çəkməlisən. Qol çəkməlisən, boynuna almalısan. Uşağın evinə gətirib qumbara qoyurlar. İki körpə uşaq. Qumbara nə gəzir? Zibirxanadan göy qumbara tapır. Səbəbi budur, qol çəkməlisən, ora vəssalam. Ya ölmə, öldürüb sən meyd eləyəcək, ya da qol çəkməlisən. Uşaq da məcburən, hamısı, məcburən qol çəkməlisən.